Hörmətli xanım, kansler, hörmətli qonaqlar, xanımlar və cənablar, ilk növbədə hörmətli xanım kansler, sizi Azərbaycanda səmiyyətlə salamlayıram. Ölkəmizə xoş gəlmişsiniz. Bu, Almaniya kanslerinin Azərbaycana ilk səfəridir və bu səfər tarixi bir səfərdir. Bu səfərə biz çox böyük əhəmiyyət veririk. Əminəm ki, bu səfər nəticəsində Almaniya-Azərbaycan əlaqələri sürətlə inkişaf edəcək. Bu səfər əlaqələrimizə yeni təkan verəcəkdir. Bugün biz gündəlikdə duran bir çox məsələləri müzakirə etdik, çox açıq, konstruktiv şəkildə və aparılan danışıqlar, keçirilmiş fikir mübadiləsi əminəm ki, gələcək əməkdaşlıq üçün yaxşı zəmin yaradır. Mən regional təhlükəsizlik məsələləri ilə bağlı xanım kanslerə məlumat verdim. Xüsusilə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı. Bildiyiniz kimi, uzun illərdir ki, Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan ərazilər Ermənistanın işğalı altındadır. Bu işğal nəticəsində 1 milyondan çox azərbaycanlı öz doğma torpağında qaçqın, köçkün vəziyyətinə düşmüşdür. BMT Təhlükəsizlik Şurası münaqişə ilə bağlı 4 qətnamə qəbul etmişdir. Bu qətnamələrdə göstərilir ki, erməni silahlı qüvvələri işğal edilmiş torpaqlardan dərhal və gecişərsiz çıxarılmalıdır. Əfsuslar olsun ki, Ermənistan bu qətnamələrə məhəl qoymur, onları icra etmir. Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir və münaqişə bu prinsiplər əsasında öz həllini tapmalıdır. Biz bugün digər məsələlərlə bağlı fikir mübadiləsi apardıq, ticarət dövriyyəsi, aramızdakı olan ticarət dövriyyəsi artır. Bugün biz Almaniya və Azərbaycan biznes dairələrinin nümayəndələri ilə görüşəcəyik. Almaniyadan olan şirkətlər Azərbaycanda bir çox layihələrdə iştirak edirlər və əminəm ki, bu səfərdən sonra onların buradakı fəaliyyəti daha da genişlənəcək. Buna böyük imkanlar var. Azərbaycan indi iqtisadi şaləndirmə siyasətini uğurla aparır. Çox böyük sərmayələr qoyulur. Sərmayə iqlimi də çox müsbətdir. Son 15 il ərzində Azərbaycana 250 milyard dollar sərmayə qoyulubdur ki, bunun da təxminən yarısı xarici sərmayədir. Enerji təhlükəsizliyi məsələləri əlbəttə ki, diqqət mərkəzindədir. Azərbaycan bu sahədə öz rolunu oynayır və Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində öz töhfəsini verir. Xüsusilə Cənub-Qaz dəhlizinin yaradılması tarixi hadisə kimi qəbul edilir. Bu, çox böyük geniş miqyaslı layihədir. 40 milyard dollar sərmayə tələb edən layihədir və bu layihə uğurla icra edilir. Bu ilin may ayında Bakıda Cənub-Qaz dəhlizinin rəsmi açılışı olmuşdur. Biz xanım kanslerlə eyni zamanda demokratiya ilə bağlı, insan haqlarının qorunması ilə bağlı fikir mübadiləsi apardıq və bu sahədə əməkdaşlığımızı davam etdirmək fikrindəyik. Və Avropa İttifaqı Azərbaycan əlaqələri də müzakirə edildi. Biz bu əlaqələrin inkişafından çox razıyıq. Bu il Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq prioritetləri sənədi imzalanmışdır və böyük saziş üzərində iş aparılır çox konstruktiv şəkildə. Ümid edirəm ki, yaxın zamanlarda danışıqlar uğurla başa çatacaq və Avropa İttifaqı ilə Azərbaycan arasında əməkdaşlıq üçün yeni dövr başlanacaqdır. Bir sözlə, müzakirə etdiyimiz məsələlər və digər məsələlər də bugün müzakirə edildi, regional vəziyyətlə bağlı məsələlər. Göstərir ki, doğrudan da aramızda olan münasibətlər səmimidir, dostluq münasibətləridir və səfərin də bu münasibətlərin möhkəmlənməsində çox böyük rolu olacaqdır. Bir daha, hörmətli xanım kansler, xoş gəlmişsiniz.